Göyçay rayonunda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza Göyçay Bərgüşad yolunun Cəyirli kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Minik avtomobillərinin toqquşması nəticəsində rayonun Kürdəmiş kənd sakini, sürücü 68 yaşlı Ələkbər Babayev, digər avtomobilin sürücüsü və sərnişinləri, həmin kənd sakinləri 39 yaşlı Akşin Allahverdiyev, 21 yaşlı Elton Qasımov və 21 yaşlı Ramiz Zeynalov ağır bədən xəsarətləri ilə Göyçay rayon mərkəzi xəstəxanasına aparılıb. Həkimlərin səyinə baxmayaraq vəziyyəti ağır olan Ələkbər Babayevin həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Rəşid Rəsul, Aysman Səlimov, Səs TV, Göyçay.